hələ başa düşmürəm. Sən gedəndən mənim mən. Axı niyə sevdim ki? Niyə sevdim səni mən? Tək xatirən xoş qalıb. Sənsiz ürək boş qalıb. Yerində bir daş qalıb. Kimi sevim, kimi mən? Saxlayıram özümdə, yaş görməzsən üzümdə, quruduram gözümdə, könlümdəki nəmi mən. Çıx yadımdan ay adam, təhliyimlə mən şadam, daha sevgiyə yadam, doğma bildim qəmi mən.